Питерс, Бельчика, Виктория Даниленко, Русия, Меган Келли, Британия, Анна Коробейникова, Русия Федерация. Русия, Британия, Франция, Уерштарда, Чилик Маршиле, Хамсил Нажак, Галан Чилик Маршиса, Дегенистию, Франция, Португалия, Хамсил. Мини-батут ярыштарында, Шилярин турнирінде, Хьюго Мартин, Испания, Валес Гинс, Бельчика, Йонас Нордфорс, Свеч, Ромео Сголду, да, бутюн бунларда, гостарил, что были Европа чемпионата, да, безумно, да, это замах. И еще дигер идманшларда, çok ciddi seyirler gösterirdiler ama bu Mikhail Malkin'in hazırlık sergisi hakimlere daha yakışık tesir bağıştırdı. Şimdi ise artık kadınlar arasında tumbling üzere final yarışları başlanır ve Marie Delaguer hareketi yerine getirdi ama oldukça uğursuz bir son gol alındı. Maçı Muvazdak'ın sahaya bilmedi ve ümmetle sarı göğüt solaktan tamamıyla kenara düştü. Hugo Martin İspanya komandasını yürüdü. Hareketi yerinden getirmeye başlıyor. Çok büyük heyecan geçirir. Özünü ele almaya çalışır. Hakimler artık ne vakti icaze verirler. Yalnız indi idmançı hareketi icra etmeye başlayır ve heyecanı hiç de heves değilmiş. Hugo Martins sayfa yol verir. Oldukça güçlü tekanla ve doğrudur salgı hareketini inanla yerine getirdi ama elbette ki eniş zamanı kırmızı kvadratı da unutmamalıydı. 28.2 bal Marie Delo Fransa gimnastı Tamplik çığırında programına göre birebir kıymet kazandı. İndi ise Rafael Pinto Portugali maçısı hareketi yerine getirmeye başlıyor. Çok yakışık çıkışıydı. Çok yakışık çıkışıydı. Bəli. Doğrudur, sonluqda hətta müəyyən bir xəta da ümumiyyətlə Rafael Pinto'nun bu proqramına çölyədə qoya bilmədi. 22.9 bal Hugo Martin'in çıxışına verilən qiymət geri oldu. Heç də çox deyildi və belə bir göstərici ilə Hugo Martin çətin ki mükafatçılar sırasından düşə bilsin. Rafael Pinto ise bir kadar evvelki programla yani ki en azı mükafat kazanabilir. Zeyd Məlim, fikrimizi bilmek isterdik. Benim fikrimizde de kazanabilir. Çünkü hem mürekkep hareketler oldu, hem de ki temiz işleri. Hakimler en çok temizliğe fikir verir. Hatta diğer idmançılarda da böyle bir məqamı biz müşahidə edirdik. Oldukça güclü təkan verirler. Xüsusilə sonluqda ve buna göre de müvazinətlərini saxlaya bilmirlər. Ama Rafael Pinto buna nail oldu. Ve sarı zolaqdan kenara düşmədi. Bu ise Vanes Ginsti, Belçika idmançısı. Hareketi yerine getirdi. Mini batut yarışında Rafael Pinto ise ölçüşüne verilen kıymeti gözlüyor. 34.8 bal. Çok yakışı neticedir. 34.8 ve mübarisi için bir kim? Mario Deho. 28.2 balla. Ondan geri geldi. La Calon. Fransa idmançısı.
başlayır. Böyle Leo Talon'un da programı Raquel Pinto'nun hareketleriyle mücadele oynadılardı. Juanes Gins ise 34 bal kazanır. Belçika maçı. İşleri milli bakımda turnuvada bahs yaparız. Jonas Nordfors. İsveç idmançısı meydana davet oldu. Batut'un her iki tarafında hem maili hem de üfüvi hissesinde idmançı aynı hareketi yerine getirdi. İki kat salto vintvari hareket ve 35.2 bal Leo Talon'un gösterdiği netice böyle olur. Bu neticeyle o haleli birinci yere çıkıyor. Portugalyalı Raquel Pinto ise ikinci yere emmel olur. Lucy Kolebek. Büyük Britanya jimnastı. Britanya maçı çok ciddi cevap etti ve elementlerin hamısını yerine getirdi. Son nokta ise çok güçlü tekrar vermişti. 36.4 Jonas Nordfors'un hareketlerine verilen kıymet çok yüksek olur. 36.4 ve çetin ki diğer maçlar futbolun neticeni yaklaştırabilsinler. Thiago Romão Sampaio Portugalya komandasının idmançısı meydana davet oldu. Bu da Portugalya'nın iki jimnastı finala vesile kazanıp Romão Thiago Sampaio ve Costa Diego Carvalho birbirinin ardınca meydana çıkacaklar. Evvelce Sampaio. Vintvari. Saito ikinci harekette de tekrar oldu. Lakin maçı nezere almadı ki bu Tantri yarışı değil, bu Mini Batı turnuru oluyor. Burada maçlar Mini Batı'da tekan verilmeden sonra eyni iş zılağının mehdud olduğuna dikkat getirmelidirler. Tachina Peters, Belçika. Peters programına başlış attırır. Paralel bir yarışta Lea Kahlo 35.2 balla birinci yerdedir. Romão Sampaio 35 bal yarın kazanır. Lakin o İsveç idmançısı Jonas Nordfors'a çatabilmez. Portugalya komandası David Mendes'i Diego Costa Carvalho. Çok yüksek amplitude ile hareketi yerine getirir ama Meşçi'ye dikkat getirir. O razı kaldığını gösterir. Bununla bile ne istediğini de gizletmiyor. Çünkü idmançı kırmızı zolaktan kenara çıkmıştı. Belçika idmançısı Tachina Peters ise 35.2 bal kazanır. Fransa atleti Lea Kaon da eyni netice gösterip kaleri bu idmançlar yarış etmeye başlık edirler. Victoria Danilenko Rusya Federasyası.
doktor Emre Lenta hərəkətləri uğurla yerinə yetirdi və o hələ tampin cığırında olarkən iki dəfə çox yüksək amplituralar, yüksək trajektoriyalar elementləri nümayiş etdirdi və bunlara görə Victoria Danilenta qalib ilk üçlüyə daxil ola bilər, amma hələ ki, İngiliz Portugal Emancip Destaklarlarını ekranlarda görürsünüz, 32,9 bal. Bu nəticə Portugaliya idmançısına heç ilk üçlüyə daxil olmağa imkan vermir. Costa Carvalho özü də narazılığını gizlətdir. Nəyə görə? Herhalde Jonas Nordfors İsveç idmançısındakı kimi birinci yerdədir. Romalo Sampao 35 bal yarımla ikinci pillədə və Vanes Gins Belçika atleti üçüncü Vasily Makarski Rusiya idmançısı o da kırmızı olarak düşmedi ama hareketleri uğurla yerine yetirdi. Elbette burada çözdü. Seyf idmançının yüksek bal kazanmasına imkan vermeyecek. Bununla birlikte Vasily Makarski herhalde Portugaliya atleti Costa Carvalho'nun daha yakın çıkış etti. Victoria Danilenko isə 36 bal kazanır. Bəli, o birinci yerə çıxır. Rusiya idmançısı hazırda yarışın liderinin Tachina Peters və Lea Kalo 35,2 balla 2-3 yerləri bölüşdürürlər. Megan Keely, Böyük Britaniya. Ama gala neyliklər çok yaxşı, mükemmel alınmışdı və Megan Keely bir metri kompozisiyayla o yalnız Victoria Danilenko'da bir yerin ki geri kalacak. 38 kal Vasily Makarski'nin çıkışına verilen kıymet biri oldu və bu netici Vasily Makarski yarışın liderini çevirdi. Daniel Perez İspanya idmançısı meydana davet oldu. Jonas Nordfors İsveç idmançısı ikinci pilliyə enməli olur. Daniel Perez hərəkəti yerinə yetirir. Çox güclü təkan verir. Və az qala səbəl elə həqiqətən də səhifə göy verir. Olduqca yüksəyə tullamış etdi və nəzərə almadı ki, qıbqatdan kənara sıçramaq lazımdır. 34,7 bal Megan Keely'nin göstərdiyi nəticə belə oldu. Anna Karabeynikova Rusiya komandasının üzvü yarışın ən təcrübəli maçlarından biri 35 yaşı var. Karabeynikova indi bu kompozisiyası ilə, bu hərəkətləri ilə göstərdi ki, istədilər yenitməyə, istədilər gəncə, hətta bir qədər də boyu da verə bilər. 25,7 Daniel Perez'in göstərdiyi nəticə belədi, heç də yüksək deyil. Vasily Makarski, əvvəlki kimi birinci pilləyədir. Rus idmançısının 38 qalı var. Onun komanda yoldaşı Mikhail Zalomin meydana dəvət oldu. Salto və yenə də 3-4 salto Mikhail Zalomin bu proqramı ilə bəlkə də Vasily Makarskin də ötüb keçəcək. Eyniş də çox uğurlu alındı. 33,9 Anna Karabeynikova Rusiya idmançısı öz proqramına görə birə-bir qazanır.
isə idmançılar ikinci cəhdlərə başlayırlar. Delov Fransa. Mikhail Zalomin'in çıkışına verilen kıymet belədir. Bütün rəqiblərini qabaqlayır. Hatta öz komanda yoldaşı Vasili Makarskin de ötüb keçir. Tabii o birinci yerdədir. Lakin yarışların ikinci hissəsini gözləmək lazım gələcək. İspanya atleti Hugo Martin meydana dəvət olunur. Hərəkəti yaxşı yerinə yetirdi, amma eniş zamanı müvazinət qatıldı və kürəyi mini batuta dəydi, bu isə cərimə balı deməkdir. Martin Hugo birinci cərimədə 22,9 bal qazanmışdı. Marie Delon isə yarışı 61 balla başa çatdırdı. Bir tam 18 bal ikinci hissədə onun çıxışına verilən qiymət belə idi. Raquel Pinto, Portugal idmançısı birinci hissədə çox yaxşı təsir bağışlamışdı. 34,8 indi isə hərəkəti doğrudur, yerinə yetirdi, amma müqayisədə demək olar ki, birinci cəhdi daha yaxşı alınmışdı. 48,1 bal. İspanya idmançısı Hugo Martin'in çıxışı belə nəticədir. İkinci cəhdində 25,2, birinci cəhdində 22,9 və ümumi hesabda 48,1 bu nəticə ilə Martin Hugo bəlkə də sonuncu yeri tutacaq. Belçika idmançısı Vanas Gerns meydana dəvət olunur. Oldukça yüksəyə tırlandı və ümumiyyətlə təkcə Vanas Gerns'in deyil, digər idmançıların da indi çıxışları, onların təcrübəsi göstərir ki, idmançılar hələ mini batutda belə bir yüksək trayektoriyalı elementləri yerinə yetirməyə hələ ki hazır deyillər. İtiraf eləmək lazımdır ki, gimnastların böyük əksəriyyəti riskə yol verir və mini batutun ölçülərini qətiyyə nəzərə almaq istəmirlər. Yəni ki, bura ilk növbədə məşqçilərin də nöqsanıdır. Onlar da öz yetirmələrinə mini batutda məhz hansı amplitudalar hərəkətləri yerinə yetirməyi tövsiyə etməlidir. 8,8 Belçika idmançısı ümumən belə bir nəticə göstərir. 24,14 ikinci cəhdinə verilən qiymət daha zəif olur. Bununla belə Vanas Gerns hər halda İspanyalı Hugo Martin'i qabaqlayır. Bu üçün İsveç idmançısı Jonas Nordfors'dur. İsveç idmançısı da sanki bir qədər əvvəlki qeydlərimizi təsdiqləyirmiş kimi o da çox yüksəyə tullanış etdi və eniş edərkən qırmızı kvadratı nəzərə aldı. Bu da cəlimə də olmalıdır. Lea Kalon 33,4 və
ümumi hesapta 68, tam 16 bal. Lucy Colbeck, Büyük Britanya. Colbeck hele Tumbling jigger'ında mesafenin ortasında ve yengeder sahife yol vermiş, muvazenetini az kala yitirmişti. Ama bununla bile mesafenin sonluğunda hareketlerin koordinasyasına dikkat getirdi ve programını uğurla başa çattırdı. İsveç idmançısı Jonas Nordfors. Kullardaki düğümler oldu. Her bir tersen başlayıp sürdüğünün bir maçı büyük şehrine de sıkardı. Birinci programında 36.4 gol kazanmıştı. İkinci cehdinde seyfe yol verdi ve sarı zolada ayak bastı. Bu seyf şehrine kalan insan olmak ve yakın kenar kimdedir. Bu megamın hızına kaldı. Bununla bile onun ikinci cehdi mükemmel alınmış 36.7. Ümumi hesapta 73.1 bal. Jonas Nordfors. Kaleli bu neticeyle birinci yere çıkar. Thiago Romão Sampaio, Portugal'ın idmançısı. Uğurlu şişiyle seçildi. 35.8. 70.2 bal. Lucy Colbeck şişini başa çattırdı. 70.2 bal kazandı. Tachina Peters, Belçika. Romão Sampaio. Ümumi hesabda 72.1 bal. Bu neticeyle Portugal idmançısı herhalde esas rakibi İsveçli Jonas Nordfors'tan geri kalır. Onun tamamen diğer izliği Costa Carvalho, Rusyalı Vasily Makarski ve Mikhail Zalomin herhalde İspanyalı Daniel Perez de kapatıyorlar. Lakin Daniel Perez'in adı mükafatçılar sırasına çıkma imkanları demiyorlar ki yitirilip o bilinici hakkında 25.7 bal kazanmıştı. Lise Portugal'e komanda sunduğu Costa Carvalho uğurlu çıkışıyla tamaşaçıların alkışlarını kazanır hissi olunur ki meşgisi de onlar razı kalır. Halbuki meşgisiler daha telekkar olur ve tamaşaçıları çok beğendiği her hansı bir programa hususiyle kendiydi iki anlaşımlar ama ilki meganda Portugal ekonomistin mevcusunu ile görmedik. Biz sorduk ki Uğur Ayol'u gitmesine razı kalır. Tachina Peters ise kadınların tamplik turnirinde 69.1 balla ikinci yere çıkıyor. Rusya gimnastı Victoria Danilenko
yerine getirir, ama özü de hissedir ki, belə bir bayramla o çətin ki, mükafatçılar sırasına çıxa bilsin. Costa Carvalho isə böyle mükafatçıları sırasına çətin ki, çıxa bilsin. Evet, o da artık bir miktar getirip 66.9 bal doğurdu. Hala bu neticeyle 3. yerde de ama nezere almak lazım. Bir kere Rusya komandasının 200'lü. Vasily Makarski'nin ekranlarınızda görürsünüz. O ilk programını yerine getirir ve sayfa gol verir. Göl dolarla ölmüş edilir ve bu Türkçe'nin balıcı. Hələlik Jonas Norfors 73.1 balla irəli gedir. Danilenko isə 69.2 balla yarışı başa vurur. Və bu nəticə ilə doğru bir üçüncü yerə çıxır. Amma hələ daha iki idmançı öz proqramını nümayiş etdirməli də onlardan biri Megan Kelly, Böyük Britaniya 34.7 bal birinci cəhdində, indi isə ikinci cəhdi yerinə yetirir. İdmançı səhifə gol verdi, hər halda bəli o sarı zolaqdan kənara çıxmışdı. Bununla belə Megan Kelly-nin nümayiş etdirdiyi bu hərəkətlər buna üçüncü yerə çıxmağa imkan verirlər. 73 bal yarım. Rusya idmançısı Vasily Makarski gösterdiği netice geliyordu. 35 bal yarım. İkinci cekinde ve güvenli hesapta o İsveçli Jonas Nordfors'u ötüp geçir. Yarışların birinci hissesinde de Vasily Makarski İsveç idmançısından ileri çıkabilmişti. İndi de eyni mevcut tekrar oldu. İspanya idmançısı ise hiç neyin farkına var mı? Tek yükseğe tullansa. Ama ara eniş etmek lazım olduğunu ve yerleştirmeye çekin. Bir çekir ve yine de yakın ki en zayıf neticelerden biri değil olacak. Megan Kelly ve Lucy Colbeck birbirlerini tebrik edirlər. Megan Kelly 34.8 ve ümumi hesapta 69.5 bal. Bu neticeyle Megan Kelly hələlik yalnız Lucy Colbeck'ten geri kalır. Büyük Britanya komandasının iki idmançısı ilerledi. İkinci ve ikinci yerlerde ve indi Anna Karabeynikova mükafatçıların siyasını konkret müəyyənləşdirməlidir, ama çok ciddi cəhd etdi ve geniş ederken müvazinətini itirdi. Bəli, o qalib gəlmək üçün demək olar ki, hər şeyi etdi, ama texniki hazırlık baxımından əlbəttə sonluğu heç də uğurla başa çatdıra bilmədi. Və bu da göstərir ki, qalib gəlmək üçün yalnız qələbə arzusu kifayət deyil. Daniel Perez isə xəyala dalıb. Yəqin ki, bu xəyallar heç də ürək açan deyil. Bəlkə də maçı indi ürəkdə fikirləşir ki, o da digər rəqibləri kimi yarışları mükafatçılar sırasında nə vaxt boşaldıra biləcək. Əlbəttə, hər bir yarış bu baxımdan müəyyən bir imkandır. İndiki yarışlarda uluslara məruz olan atletlər daha yaxşı hazırlıq prosesindən sonra növbəti turnirlərdə nisbətən yüksək yerlər tuta bilərlər. Hələ onların kifayət qədər imkanları, kifayət qədər yarışları, kifayət qədər mübarizəsi olacaq. Bakıda keçirilən Avropa çempionatı bu baxımdan batut, tumbling və mini batut növlərinin inkişafında yeni bir baxış idi. 59.6
İspanya idmançının gösterdiği netice belədir. Düş komandı 9 Aralık'da ikinci cəhdinde Daniel Perez daha yaxşı nəticə göstərə bildi. İndi isə Mikhail Zalomin birinci cəhdində 39 tamamda 3 bal qazanıb. İdmançı bu dəfə səhifə yol verdi. Hərəkətləri çox uğurla yerinə yetirmişdi. Amma 63 tamamda 3 bal yalnız 7-ci yer Anna Karabinko'nun göstərdiyi nəticə belə oldu. Bəli, Böyük Britaniya idmançıları. Lucy Colbeck 1-ci yeri tutdu. Onun komanda yoldaşı Megan Kelly 2-ci nəticə göstərdi. Üçüncü yeri isə Rusya komandasının üzvü Viktor Danilenko tuttu. Viktor Danilenko 4. nəticə göstərən Belçikalı Tatyana Petersi yalnız sport komanda bir kalıqa batıya bildi. Mikhail Zalomin də öz çıxışına verilən qiyməti gözləyir. Bəli, çox maraqlı bir məqam teramıb. Hələlik 1-ci yerdə İsveç idmançısı Rusiya komandasının üzvü Vasili Makarski 73 bal yarım, İsveç idmançısı Jonas Nordfors isə 73 tamında bir balla 2-ci yerdədir. Və Mikhail Zalominin nəticəsindən sonra yarış əvvəlində vəziyyət konkret müəyyənləşəcək. Digər idmançılar isə mükafatçılar sırasına çıxart bilmədilər. Lakin hələ Mikhail Zalominin çıxışına verilən qiymət olabilir. Rusiya idmançısı bəli yalnız 5-ci yeri tutdu. 65 tamında 3 bal. İsə Thiago Sampaio çıxdı, Portugaliya idmançısı. Beləliklə, kişilər arasında mini patent yarışlarında da mübarizəyə yekun vurulur. Vasili Makarski qızıl medalın sahibi olur. İkinci yeri İsveçli Jonas Nordfors'dur. Və Thiago Romão Sampaio, Portugaliya idmançısı 72 tamında bir balla yarışlardan gümüş mükafatını kazanır. Aziz dostlar, final yarışlarına devam edirik. Batum üzerinde büyüklerin arasında tercih farkında kişi ve kadın kimnastlar. Bu ise kadınlar arasında yarışlar. Yekun neticeleri de Lucy. Kişilər arasında mini batut üzrə yarışlarda fərqlənən idmançıları ekranlarınızda görürsünüz. Bürünc mükafat yenə də Portugaliya komandasının üzvü Thiago Romão Sampaio 72 tamında bir bal. İkinci yer İsveç idmançısı Jonas Nordfors 73 tamında bir bal. Və Avropa çempionu Rusiya idmançısı Vasili Makarski 73 bal yarım. İdmançılar müvafiq qaydada fəxri kürsüdə öz yerlərini tutdular və onlara mükafatlar, medallar təqdim olunur. Milli Gimnastika Arenasında isə yenə də Rusiya Federasiyasının dövlət himni səslənəcək.
dediğimiz kimi bu yarışmarda galip ülkenin devleti seslenir. Vasily Makarski galibe kazanır. Tebrik ederim. Avrupa Şampiyonası'nda mükafat kazanan maçların dar bir grubu hatıra foto şekli çektirip şampiyonluk tarihine arasındadır ve belki bu maçlardan hiç de az marak doğurmayan bu talisman hakikaten de bir yarışlarda çok çok bir ehval-i ruhiye güzel bir mutlak yarattı ve indi de o yarışların sonuncu mükafatçılarını karşılayıp kadınlar arasında tam bir güzel yarışlarında fark neden idmançılar Bürünç mükafatı Rusya idmançısı Victoria Danilenko. İkinci yer Megan Kelly, Büyük Britanya. Ve nihayet Avrupa şampiyonu. Yine de Büyük Britanya. Lucy Colbeck. Victoria Danilenko yarışları 69 tamında 2 balla başa vurdu. Megan Kelly onu 0 tamında 3 balla bakladı. Gümüş mükafat ve nihayet Lucy Colbeck yarışlarda 70 bal hem de 70 tamında 2 bal. Birinci yer ve İndo'nun gelebesi şerefine Birleşmiş Krallık'ın himni seslenir. Tebrik ederik. Congratulations.